Alo. Alo. Hə, Risalət, necəsən? Hər vaxtın xeyir, Abdulla. Hər vaxtın xeyir. Evə gəlmədin. Hər şey qaydasındadır. Hə, qaydasındadır. Mənə qulaq as. Qızın zəng vurmayıb? Yox, hər şey yaxşıdır. Hə, yaxşıdır. Özün əlaqə saxlamısan? Yox, əlaqə saxlamamışam. Dünən mənə zəng vurmuşdu, cavab vermədim. Hə, bu... Onu evdən qovmaqla görəsən səhifə yol verməmişik. Yox, yox, biz səhif eləməmişik. Qoy günahını qəbul eləyib, başa düşsün. Sən ondan narahat deyilsən? Əlbəttə narahatam. Amma qızın özünü o qədər də dərdə salmaz. Ona görə hələ ki, özümü saxlayıram. Nəsə olub? Birdən-birə o niyə yadına düşdü? Ümid eləyirəm, hər şey yaxşıdır. Eşitdiyimə görə, qızın oteldə qalır. Sən bugün get, qızınla görüş. Onu köhnə evimizə apar. Qoy küçələrdə gəzməsin, yaxşı? Yaxşı. Birinci səhvi düzəltməyə çalışaraq, ikinci səhvə səbəb olmayaq. Düz deyirsən. Yaxşı, başa düşdüm, oldu. Oldu, sağ ol. Ay Allah. Sən necə bir qızsan? Mən bu qızın əlindən bilmirəm neyiniyim. Bu qız məni öldürməsə əl çəkməyəcək. Nədə götürməyəcəksən? Alo? Hə, qızım. Niyə telefonu götürmürsən? Hə, telefon yanımda deyildi. Necəsən? Sən yaxşısan, qızım? Hə, yaxşıyam. Sən özün necəsən, ana? Belə də, pis deyiləm. Niyə? Necə yəni, niyə? Sən az qala məni məhv eləmişdi. Haralarda gəzirsən? Sənin üçün nə fərqi var? Niyə belə deyirsən, qızım? Biz səndən görüşüb danışmalıyıq. Salamatlıqdır, ana. Görüşəndə bilərsən. Yaxşı, ana. Ha, nə deyir o? Bilmirəm. Dəqiq heç nə demədi. Bilirsən, mən çox düşündüm. Vəkilin yanına getməyin heç bir xeyri yoxdur. Niyə? Çünki atandan şikayət eləyə bilməzsən. Əgər bunu eləsən, onlar da əsəbləşib sənə eynisini eləyəcəklər. Atan eləməsə də gözəl və onun anası eləyəcək. Bax, onda əsil problem yaranacaq. Uf, onda mən neyiniyim? Küçədə elə bu cür tək gəzəcəm? Hələ tələsmə. Mütləq bir çıxış yol tapacaq.